Teatrların pandemiya şəraitində fəaliyyət göstərməsi məsələsində beynəlxalq təcrübənin əsas götürülməsi müzakirə edilir. Bunu Azərbaycan Respublikasının Mədəniyyət Naziri Anar Kərimov Realın sualını cavablandırarkən deyib. Bu məsələdə beynəlxalq təcrübə də öyrənilir. Bilirsiniz ki, bəzi ölkələrdə artıq teatrlar fəaliyyətə başlayıblar. O yoluxmanın sayı azaldıqları üçün o ölkələrdə və orada da o dediyiniz o məhdudiyyətlər nəzərə alınır. Oturacaqlarda müəyyən məhdudiyyətlər və sosial məsafə. Təbii ki, bizdə də bu qərar qəbul edilsə, biz o təklifləri irəli sürəcəyik ki, orada o müəyyən məhdudiyyətlər və sosial məsafə nəzərə alınsın. Milli Teatr Günü münasibəti ilə Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi və Teatr Xadimləri İttifaqının təşkilatçılığı ilə Abbas Mirzə Şərifzadə adına aktyor evində tədbir keçirilib. Tədbiri giriş sözü ilə açan Azərbaycan Teatr Xadimləri İttifaqının sədri Azər Paşa Neymətov teatr ictimaiyyətini bu əlamətdar gün münasibəti ilə təbrik edib. Daha sonra sözü Azərbaycan Respublikası Mədəniyyət Naziri Anar Kərimova verib. Anar Kərimov deyib ki, Azərbaycanda teatr fəaliyyətinin hüquqi bazasının formalaşdırılmasında mühüm əhəmiyyət kəsb edən məsələlər var. Ölkə prezidentinin imzaladığı teatr və teatr fəaliyyəti haqqında qanun, Azərbaycan teatr sənətinin inkişaf etdirilməsi haqqında sərəncam, Azərbaycan teatrı 2009-2019-cu illərdə dövlət proqramı və digər sənədlər dövlətimizin teatr sahəsinə olan daimi diqqətinin bariz nümunəsidir və bu, teatr prosesinin inkişafına xidmət edir. Anar Kərimovun çıxışından sonra xalq artistləri Həmidə Ömərovaya, Elmira İsmayılovaya, Məmməsəfa Qasımova, Qurban İsmayılova, əməkdar necəsənət xadimi Hafiz Quliyevə, Gəncə Dövlət Kukla Teatrının aktyoru və rejissoru, əməkdar artist Xudayat Əskərova, görkəmli heykəltaraş, Azərbaycan Milli Elmlər Akademiyasının həqiqi üzvü, Azərbaycan Rəssamlıq Akademiyasının rektoru, xalq rəssamı Ömər İldarova, sənətşünaslıq elmləri doktoru Professor İlham Rəhimliyə, əməkdar artist Sənubər İskəndərliyə və xalq artisti Azərbaycan Milli Konservatoriyasının professoru Mənsum İbrahimova sənətkar medalı təqdim olunub.